Boyun ağrıları geniş yayılmış bir patologiyadır və qadınlarda daha çox rast gəlinir. Boyun ağrıları boyun nahiyəsində güclü ağrılarla başlayır və başa, qola və kürək nahiyəsinə irradiyasiya edir. Boyun ağrıları vaxtında müalicə olunmasa, fəqərlərin degenerativ xəstəliklərinə və fəqərarası disk yırtıqlarına qədər səbəb ola bilər. Nəticədə qollarda keymə, əzələ zəifliyi, qollarda degenerativ xəstəliklərə qədər gətirib çıxara bilir. Boyun ağrılarının ən müasir və effektiv müalicə üsulu olan osteopatiya və poloterapiya ilə boyun ağrıları əməliyyatsız tam aradan qaldırılır.